necə yazdan danışım ki vəziyyət şaxtalı qışlı. Necə mən bayram edim ki bir ananın gözü yaşlı. Bir şəhid vermiş ananın ürəyin heç nə unutmaz. Onları heç kim unutmaz. Sigaret bir-birinin ardına qəmdən calanarmış. Atanın qəlbi yanan ateşə barmaq dayanarmış. Bu yanan qəlbinə bir söz nə də bir cümlə soyutmaz. Onları heç kim unutmaz. Onları heç kim unutmaz. Dərdi yazan sanmaq mı olar? Otsuz bu qədər yanmaq mı olar? Siz can verdiniz, bizlər yaşayar. Heç haqqınızı danmaq mı olar? Bu dərdi yazan sanmaq mı olar?